Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Fitre zekatının hükümleri barəsində məlumat verəcəyik inşallah. Əlbəttə fitre zekatının hükümleri çoxdur. Ancaq biz zəruri olanlar ki, hər il sual verilir və mühüm məsələlərdə onları önə çəkmişik və onlardan danışacağıq. Birincisi budur ki, fitrə zəkatı nə vaxt ayrılır? Fitrə zəkatını ayırmaq, çıxarmaq lazımdır. Bayram günündən bir gün qabaq günəş qürub eləyən vaxtı. Yəni, sabah əgər bayramdırsa, elan olundu ki, sabah artıq Şəvval ayının biridir. Məlumdur ki, bugün mübarək Ramazan ayının axırıncı günüdür. Həmin bugün Şam əzanı vaxtı günəş qürub eləyəndə fitrə zəkatı ayrılmalıdır. Yəni, orucluğun axırıncı günü qürub vaxtı. Bəs nə vaxt çatdırılmalıdır, nə vaxta qədər bunu fəqirə çatdırmaq olar? Səhərisi gün, fitir bayramı günü, hər kəs namaz qılacaqsa, fitir bayramının namazını qılacaqsa, əvvəl fitrə zəkatını çatdırsın, ondan sonra bayram namazını qılsın. Yox, bayram namazı qılmayacaqsa, zöhrə qədər vaxtı var, eləyə bilər ki, versin. Yəni, zəruri bir hal yaranmasa, pulu saxlamasın, çatdırsın. Fitrə zəkatı, pulu və yaxud da mal. Mal da çıxartmaq olar, pul da çıxartmaq olar. Ki ona toxunacaq. Kimə verməlidir? Fəqirə verməlidir. Fəqir kimdir? Fəqir o şəxsdir ki, harama xərcləmədən, israf eləmədən qazancı öz xərcin, ailəsinin xərcin ödəmir. Yəni, israf eləmir, harama xərcləmir, normal ehtiyaclarını təmin eləyir, ancaq qazancı ehtiyacını ödəmir. Qazancı bir miqdardır. Ehtiyacı ondan artıqdır. İl ərzində qazancı onun xərcin ödəmir. Buna deyirlər fəqir. Bəs bu fəqir hansı halda olmalıdır? Yəni, vəziyyəti necə olmalıdır? Etiqadi baxımından, əməli baxımından. Əlbəttə, şiyə olmalıdır. Mömin olmalıdır. Günah əhli olmamalıdır. Açıq aşkarda günah eləməməlidir. İndi Allahın öz arasında işimiz yox. Biz cəmaatin şəxsiyyətini araşdırmayacaq ki, təklikdən eynir. Vəli cəmaat içərisində günahkar kimi, fasik adam kimi tanınmamalıdır. Və vacibatı da tərk eləməməlidir. Məsələn, namaza, oruca, bu kimi şeylərə əhəmiyyət verməyən insan olmamalıdır. Buna deyərlər, o fəqir ki, ona fitrə zəkatını vermək olar. Bəs fəqirin özünə fitrə zəkatı vacibdirmi? Xeyr, vacib deyil, müstəhəbdir. Əlbəttə, fitrə zəkatının böyük xasiyyətlərindən biri də insanı bəlalardan sığortalayır. Ona görə yaxşı olar ki, fəqir də gücü çatan qədər, ən az bir miqdarda, ən az qiyməti olan məhsuldan bir şey hesablasın və fitrə zəkatını çıxarsın. Çıxarmasa da eybi yoxdur, vacib deyil, ancaq müstəhəbdir. Fitrə zəkatı vacibdir o şəxslərə ki, onların imkanı var, yəni onlar fəqir deyirlər. Fitrə zəkatı ünvanında nə verilməlidir? Hər nəfərə görə, evdə neçə nəfərdilərsə, hər nəfərə görə 3 kilo un, çörək, düyü, makaron, vərməşil, kartof və s. Yəni o şeylər ki, yeyilir. Onlardan eləyə bilər, hesablasın. Hər nəfərə görə 3 kilo. Məsələn, bir nəfər ailədə 4 nəfərdir və istəyirlər ki, düyü versinlər. Düyünün də deyək, kilosu 5 manatdır. 3 kilo düyü eləyəcək 15 manat. 15 manatı da vuracaq 4-ə. Bu da eləyəcək 60 manat. Olacaq bunun 60 manat fitrə zəkatı. İmkanı zəifdir, ucuz bir şey hesablayacaq. Xülasə, nə hesablasa nəfərə 3 kilo hesablayacaq. Onun da ya özün verəcək, ya da pulun verəcək. Eləyə bilər özün versin, alsın versin, eləyə də bilər pulun versin fəqirə, fərq etməz. Bir məsələni də deyim ki, bəzən fitrə zəkatı olaraq buğda hesablayırlar. Ehtiyat eləyin və buğda hesablamayın. Niyə görə? Çünki fitrə zəkatı ünvanda verilən şey fəqirin dərdinə dəyməlidir, onun qarının doyuzdurmalıdır. Heç kəs buğda yemir, nə də buğda əyridilən bir alətlər də yoxdur insanların evində qədimki kimi. Və dəyirmanlar da bir o qədər də məşhurdur aparırlar, dəyirmanlarda un çəkdirələr. Elə kətlərdə, şəhərlərdə ya un satırlar, un alıb çörək pişirirlər, ya da hazır çörək alırlar. Ona görə də ən az miqdar fitrə zəkatı hesablamaq istəyən ya un hesablasın, ya da çörək hesablasın, da buğda hesablamasın, buğda verməsin.
Bəzən sual verirlər ki, fitrə zəkatında ayrılan pulu və ya malı sonradan dəyişmək olar ya yox? Xeyr, olmaz. Məsələn, bir nəfər 10 manat fitrə zəkatı çıxartdı. Bir dənə bütöv onluq hesabladı, qoydu kənara. Qrup, günəş qrup eləyən vaxtı, bayram axşamı. Sünən 1-2 saat keçdi, ya səhərsi gün istədi ki, bu 10 manatı 2 dənə 5 manat eləsin, versin fəqirə, eləyə bilməz. Pulun özün verməli, nə ayrıbsa onu verməlidir. Nə bu pulu xırdalaya bilməz, nə də bütövlədə bilməz. Aydındır, bəzən görsən ki, 5-6 ailə yığılır fitrə zəkatın, bir dənə ailəyə fəqir, ailəyə köməklik edirlər, verirlər. O pulu götürən, məsələn, 200 manat xırdalar götürürlər, 2 dənə 100-lük verirlər ona. Olmaz elə, olmaz elə, pulun özün verməlisən. Elə mal da o cürdür, nəyisə mal olaraq ayırmışsansa, dayı onu dəyişə bilməzsən, nə ayırmışsansa onu çatdırmalısan. Bir məsələyə də işarə eləyirəm, bu çox mühüm məsələdir, xaricdə olan şəxslər. O şəxslər ki, qeyri-müsəlman ölkəsində yaşayırlar və orada da bu deyilən şərtlərdə fəqir yoxdur ki, fitrə zəkatını verməlidir. Onlar neynəməlidir? Bir neçə məsələyə işarə eləyirik. Birincisi budur ki, yaxşı olar fitr bayramından qabaq, bir neçə gün qabaq. Əgər fitrə zəkatını Azərbaycana göndərəcəksə, o pulu, o miqdarda pul. Məsələn, hesablayıb ki, təxminən mənim 100 manat fitrə zəkatım çıxacaq. Yaxşı, o 100 manatı göndərsin Azərbaycana qabaqcadan. Ancaq fitrə zəkatı niyyətindən ayırmasın. Pul olaraq göndərsin. Yaxşı, mütləq pul olaraq göndərsin. Da deməsin, fitrə zəkatını ayırıb göndərirəm. Çünki fitrə zəkatının çıxarılma vaxtı var ki, dedik. Göndərdi Azərbaycana, məsələn, qardaşına. Dedi, gələ bu 100 manat qalsın səndə. Mən zamanı çatanda sənə deyəcəm, mən tərəfdən onu çıxardacaqsan. Gəldi fitr bayramının axşamı oldu, artıq fitrə zəkatının vaxtıdır. Onda qardaşına bir zəng eləsin, SMS eləsin ki, mən səni vəkil eləyirəm, o sənə göndərdiyim 100 manatı, 150 manatı bizim adımızdan, mənim və mənim ailəm tərəfindən fitrə zəkatı olaraq ayır və vaxtınacan, vaxtı tamamlanacan müstəhəqqə çatdır günahın. İkinci yol budur ki, əgər bu pulu göndərməyə fürsət yoxdur, eləyə bilər ki, dostuna, qardaşına, hər kim ki Azərbaycanda var, ondan borc alsın. Borcu da necə alacaq? Ona zəng vuracaq, ya SMS yazacaq ki, məsələn, mənə 100 manat borc pul ver. O da deyəcək ki, mən sənə 100 manat verə bilərəm, problem yoxdur. Desin ki, 100 manatı çıxart mülkündən, ayır, qoy bir kənara. O da çıxartdı cibindən, evindən götürdü, qoydu bir kənara sənin adından. O pul oldu sənin. Keçdi sənin mülkiyyət və. Çünki borc alan adam həmin pula sahib olar. Desin ki, bu borcu ki səndən aldım, mən sənə zamanda deyəcəm o pulu neynəyərsən. Gəldi fitr bayramının axşamı oldu, desin həmin şəxsə ki, qardaş, o pul ki sənə vermiş ama, o mənim üçün borc vermişsən, ha, səndədir. Onu mənim ailəm, mənim və mənim ailəm üçün fitrə zəkatı olaraq ayır. Mən sənə bu məsələdə vəkil eləyirəm. O da həmin pulu hesablanacaq hamısın ya bir miqdarın nə qədər düşürsə fitrə zəkatı olaraq ayıracaq və öz müstəhəqqinə çatdıracaq. Həqqi kimə çatmalıdırsa ona da deyilən şərtlərdə olan adama çatdıracaq. Sonradan onun borcunu qaytarar. Üçüncü yolda budur ki, əgər bunların heç biri olmasa, fitrə zəkatını xaricdə çıxartsa, orada da bir fəqir olmasa verməyə, onu Azərbaycana göndərməli olsa, pulun özün göndərə bilsə heç. Məsələn, bir nəfər samolyotla çıxır, təyyari ilə deyir, gələ bu pulu, o vaxtıcan çatarsan, orada verərsən fəqir ailəyə. O ayrı məsələ, pulun özün. Yox, bank yolu ilə yollayacaqsa, əgər o zaman gələk müştəhiddən ya da müştəhidinin mərci təqdidinin nümayəndəsindən bu işə görə icazə alsın. Ona görə də bu dərdlərə düşməmək üçün bu deyilən iki dənə məsələdən, şərtdən istifadə eləsələr daha yaxşı olar. Növbəti məsələ budur. Əsgərlikdə, zindanda ya tələbəlikdə olan şəxslər ki var, onların fitrə zəkatı, onların valideynlərinin boynundadır, ailəsinin boynundadır ya yox. Biz bunu deyirik ki, əgər o şəxslərin illik dolanışığının çoxsun, onun ailəsi, yəni atası təmin eləyirsə, ya anası öz qazancından təmin eləyirsə, o zaman bəli, onun ailəsi verəcək. Yox, onların o yaşadığı yerdə bəziləri işləməklə, bəziləri isə həmən tabi olduqları müəssisə tərəfindən dolandırılırlar. Məsələn, tələbədir, özü işləyir, özünü dolandırır, heç ata pul yollamır, onu yollasa da arada. O, özü öz fitrə zəkatını verəcək. Və yaxud da əskərlikdədir, atası onun ehtiyaclarını təmin edir. Bu da bəyidir məsələdir də uzaq yönü üçün. Əskərlikdə elə oradan verərlər yeməyin, ehtiyacını təmin edirlər. O zaman valideynin boynundan düşər.
Türmədə də olsa, zindanda da olsa, əgər onun illik dolanışığın ailəsi gətirirsə, ora təhvil verirsə, bəli, onlar verəcək, əks halda olan boynunda bir şey yoxdur. Növbəti məsələ budur ki, Seyyid Seyyidə və Seyyid Qeyri Seyyidə fitrə zəkatını verə bilər. Seyyidlər bir-birinə verə bilər və Seyyidlər Seyyid olmayanlara verə bilər. Ancaq Seyyid olmayan şəxs Seyyidə fitrə zəkatı verə bilməz. Olmaz. Seyyid olmayan elə Seyyid olmayana fitrə zəkatını versin. Və sonuncu məsələ budur ki, bayram axşamı iftara çağırılan qonaqların fitrə zəkatı ev sahibinə vacibdir ya yox? Xeyr. Bəzi adamlar görərsən orucluğun axırıncı günü iftar verməz. Deyir, niyə üçün deyir iftara evə adam çağıracam, onun fitrə zəkatı mənə vacib olacaq. Xeyr, vacib olmayacaq. Çünki o bir dəfə sənin gəlib iftarında iştirak eləməklə, evində bir dəfə çörək yeməklə, o sənin çörək yiyənin sayılmır. Fitrə zəkatın o vaxtı o adamın boynuna vacib olar ki, həmən o şəxslər onun çörək yiyəni sayılsın. Ya qonaqdır bir müddətdir gəlib, artıq onun çörək yiyəni sayılır. Və yaxud da evində usta işlədir, ya məsələn onun öhdəsində bir heyət var ki, onlar bunun işini görürlər və bu səhər axşam onların yeməyin təmin edir neçə müddətdir. Onların da fitrə zəkatın bu verəcək. Və yaxud da ki, ailəsidir, uşaqlarıdır, ya kimləri söz himayəsindən götürübsə, onların çörək verəni bu sayılır. Elə olsa, fitrə zəkatını da bu verəcək. Yox, elə bir dəfə qonaq gəlməklə fitrə zəkatı, bir dəfə iftara gəlməklə fitrə zəkatı vacib olmaz. Və səlamu aleykum və rəhmətullah.